Maraqlandıran bir suallardan biri də budur ki, ağızda acılıq hissi varsa, yəni çox keçmirsə də, uzun müddət davam edirsə, bu nə baş verir? Ağız düşməyəndə nə baş verir? Ağızda acılıq. Ağızda acılığın çox adam elə bilər, daha çox ödə xarakterikdir. Amma ağızda acılıq ən çox reflüyə bağlı olur. Mədənin ki, o ağza açıq olur. O zaman mədə şirəsi davamlı qida borcunu atır və bu da sonuçta ağızda bir acılıq hissi yaradır. Və yaxud da öddə durğunluq vaxtı da ağızda acılıq yarana bilir. Öddə daş olduğu zaman və yaxud da sılacı olduğu zaman da ağızda acılıq yarana bilir.